Vaxtınız xeyir olsun, dəyərli YouTube kanal izləyicilərim. Bugün sizi rahat nəfəs yaşayış kompleksində satışa çıxarılmış 2 otaqlı mənzilimizlə tanış edirəm. Qeyd edim ki, mənzilimiz bəzi əşyaları ilə birlikdə satılır. Biz hal-hazırda mənzilimizin gördüyünüz kimi mətbəx hissəsində, qeyd edim ki, Prideka deyil, Radnoy 2 otaq mənzilimizdir. Açıqlayacağım qiymətin içərisində mətbəx mebelimiz qalacaq, yataq otağının gördüyünüz kimi bir dəqiqə. Kombi sistemi qalır, mətbəx mebeli qalır və yataq dəsti qalacaq yataq otağının. Mənzilimizə deyərdim ki, kupça verilib, yəni birbaşa alıcının öz adına çıxacaq. Kommunallar, qaz, su, işıq hər birisi mövcuddur. Adətən mənzillərimizdə qaz problemi olur, amma bu mənzilimizə qaz da verilibdir. Üzbəüz yerləşir. Giriş qapımız gördüyünüz kimi dəhlizlə içəri girdikdə sağ tərəfdə isə yerləşir sanitar qovşaq. Qeyd edim ki, sanitar qovşağımızın da bütün aksesuarları quraşdırılıb asma tavanla. İstipol. Sanitar qovşaq istipol. Keçək yataq otağı ilə sizi tanış edim. Baxın, elə bir gözəl, geniş yataq otağımız var. Qeyd edim ki, yataq otağımızın ən üstün cəhəti balkona çıxışı olmağıdır. Mənzilimiz Abşeronda Masazır qəsəbəsində yerləşir. Duz gölünə birbaşa panoraması var. Və sonda olaraq keçək sizi qonaq otağı ilə tanış edin. Qeyd edim ki, bu yataq otağında gördüyünüz hər bir şey qalacaq. Və sonda olaraq belə bir gözəl, geniş, işıqlı qonaq otağımız. Qonaq otağında isə qalacaq. Gördüyünüz kimi kondisioner. Ətraflı məlumat üçün nömrəmlə əlaqə saxlaya bilərsiniz. 070-330-90 qiymət 70 min manatla satışa çıxarılıb, real alıcılarımıza endirim də olunacaq. Buyurun.